Bəyan edildi ki, Fransa heç vaxt Ermənistanı atmayacaq. Ancaq necə deyərlər, bu iki tərəfli münasibətlər məsələsidir. Həmçinin Rusiya Federasiyasının ünvanına Rusiya-Azərbaycan oyununu oynadı kimi qərəzli bəyanatlar səsləndirildi. Yeniyavaz.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev oktyabrın 14-də Astanada Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclasında çıxışı zamanı deyib. Böyük ölkənin prezidentinə küçə leksikonundan istifadə etməyin nə dərəcədə siyasi nəzakətə uyğun olmasını qoyub Fransa ictimaiyyəti müəyyən etsin. Biz isə öz tərəfimizdən belə bəyanatları qəti surətdə pisləyirik, rədd edirik və bundan sonra Fransa hökumətinin belə münasibəti çərçivəsində Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması işində Fransanın hər hansı rol oynamasının heç bir mümkünlüyünü görmürük, prezident bildirib.